kazanmağa nə var? Kişi odu pulu həcdəməyin təhərin bilsin. Ay əzi, mənə de görüm, bu xeyriyyətçiliyinlə hara gedirsən, ha? Allah bu pulu mənə onlara görə verir. Mən onlara görə cavabdayam. Dünyada elə bilə heç bir şey olmur. Ay əzi, inallah bilir nə qədər pul götürsək. Məndə o qədər tanxanı. Atam atam, sən boş yerə pul xərcləyərsən. Şöyle geç köyümüze, kesen yedetler, kesen yedetler.